buradan Ali Cənab Başkomandamız İlham Əliyev prezidentimə buradan nə tədim bütün şəhid və qazilər adından ondan xahiş edirəm və tələb edirəm ki elə bir əclafları şərəfsizləri Azərbaycana gətirsin, biz cəzalandıraq onları. Bu qədər. Ay bizim oğlanlarımız, ay Azərbaycanda qanı axan oğlanlar. Siz orada oturuyorsunuz, burada şəhid ailələri, şəhidləri təhqir edincə, vətənimizin prezidentini, onun xanımı təhqir edincə, gəlin vətənimizə, bizim bu qazi oğlanlarımız var, canlı şəhidlərimizə qorxun, gəlin vətənimizi müdafiə edin. İnansız axşam mənim özümə də. Qanunsuz torpaqlarımızı zəhd edəyən. Nənə çəkmişəm, ona baxsın. Mənim şəhidimə yersən ölməliyəm. Mənim şəhidimə qazimə güvəliyəm. Boğazından torpaqlarınız qayıtsın, gündə bir şəhid gəlir. Mən şəhsən eləyəm. Onu tələb edirəm, mənə versin. Elə şərəfsiz. Orada oturub ağzına gələni danışınca, söhüşlərlə təşkil edincə, xahiş edirəm. Gəlin vətənə. Vətənin müdafiəsində durun. Vətənəv xanım. Mən sevinirəm onu. İki boğul vətəni müdafiəsində. Bizim zamanımız da xanımdır. Biz də xanımı, bizim prezidentimizin xanımı da xanımdır. O Azərbaycan xanımıdır. Sizin arabacınız da xanımlar. Siz əgər onu təhqir edirsinizsə, biz xanımları təhqir edirik. Azərbaycan xanımlarını təhqir edirik. Siz prezidenti təhqir edirsinizsə, Azərbaycan vətənini təhqir edirsiniz. Bizim prezidentimiz Azərbaycanın simvoludur. Onun necə deyərlər, idarə edicisidir, onun rəhbəridir. Əgər rəhbər tənqid olunursa, deməli vətən tənqid olunur. Göz qoymuşuq, canımızı fəda eləmişik. Kimsə gəlsin bizi söhbət edəcək. Şəhid çox qoymuşuq. Vətən sizlərin bir qadında olaydım. Bir kimi şəhidmətdən alaydım. O vətən qorunduğunda uyuyaydım.